Qubadlı rayon icra hakimiyyətinin və Yeni Azərbaycan Partiyasının Qubadlı rayon təşkilatının birgə təşkilatçılığı ilə Sumqayıt Şəhidlər Xiyabanında 27 sentyabr 2020-ci il tarixində başlamış vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda igidlik göstərərək şəhid olmuş Ülvi Tahiroğlu Məhərrəmovun anım günü tədbiri keçirilib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Malik İsaqov, hüquq mühafizə orqanları, rayon icra hakimiyyətinin məsul işçiləri, idarə, müəssisə, təşkilat rəhbərləri, şəhidimizin yaxınları, Cümə məscidinin axundu Hacı Rauf Sərdarov, eyni zamanda ictimaiyyət nümayəndələri iştirak edib. Tədbir iştirakçıları əvvəlcə torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş vətən oğullarının xatirəsini bir dəqiqəli sükutla yad ediblər. Şəhidimizin ziyarətinə gələnlər məzarı üzərinə əkilil və gül dəstələri düzüblər. Şəhidimizin ruhuna dualar oxunub, eyni zamanda vətənpərvərlik mövzusunda və şəhidlərimizin ruhuna həsr olmuş şeirlər səsləndirilib. Yatarkən yuxuda balamı gördüm, görmədi balasının igid şəhidlər. Rayonun Sarıyataq kənd sakini Ülvi Tahiroğlu Məhərrəmov 5 iyul 1997-ci ildə Sumqayıt şəhərində anadan olub. 2012-ci ildə Mahruzlu kənd tam orta məktəbinin 9-cu sinifini bitirib və Bakı şəhəri Cəmşid Naxçıvansk adına hərbi məktəbə qəbul olub. 2015-ci ildə hərbi məktəbi bitirib. Hərbi məktəbi bitirdikdən sonra Heydər Əliyev adına Ali Hərbi Akademiyaya qəbul olub. 2019-cu ildə akademiyanı bitirib, leytenant hərbi rütbəsi alaraq Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsində tağım komandiri vəzifəsinə təyin olunub. 2020-ci ilin sentyabr ayından bölük komandiri vəzifəsinə təyin edilib. Vətən müharibəsində vətənin müdafiəsi uğrunda gedən döyüşlərdə iştirak edib və 14 oktyabr 2020-ci ildə Xocavənd rayon ərazisində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb və Sumqayıt Şəhidlər Xiyabanında dəfn olunub. Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamları ilə Ülvi Tahiroğlu Məhərrəmov ölümündən sonra vətən uğrunda Xocavəndin azad olunmasına görə, Şuşanın azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif edilib. Şəhidimizin atası Tahir Məhərrəmov göstərdikləri diqqət və qayğıya görə Ali Başkomandan Prezident İlham Əliyevə, 1-ci Vitse Prezident Mehriban Əliyevaya öz minnətdarlığını bildirdi. Mən övladımın ölümü ilə o qədər də acımıram. Çünki torpağım, vətənim qayıdıb, namusum, qeyrətim qayıdıbdır. Ona görə bir növ sevinirəm. Sevinirəm ki, şükür Allah ki, bu şərəfli olanlar var imiş. Allah hamımızdan razı olsun. Millətimizə bir də yaman gün göstərməsin. Prezidentimizdən də çox razıyıq. Allah onun da canı sağ eləsin ki, xalqı bir yumruq attı, birləşdirdi. Ona görə də bu qələbəni qazandıq biz. Sonda Sumqayıt şəhərində yerləşən Şəfa Mərasim evində ehsan süfrəsi verilib. Tədbir zamanı şəhid Sərxan İslamoğlu Əliyevində qəbri ziyarət olunub. Ruhuna dualar oxunub. Şəmistan Fikrətli, İlbrus İsmailov, Dünya TV.